yay, günəş, isti hava və off-road yolsuzluq avtomobilləri bu dəfə fərqli yerdə sınanacaq. Qumsallıqda, təbii ki, daşlı və palçıqlı yolların praktikası, ona müvafiq təkərlər burada bir o qədər də faydalı olmayacaq. Ona görə də off-roaderlər hər şəraitə uyğunlaşmağı bacarmalıdır. Profesional sürücü isə qumda batmamağın yollarını təbii ki bilir. Biz hamımız isə bilirik ki, çimərlikdə avtomobili dənizin lap kənarına qədər gətirmək nə qədər gözəl olsa da, oradan geri qayıtmaq həmişə uğurlu alınmır. Elə isə avtomobillərin qumsallıqda özlərini necə aparmasını izləyək.